Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Sizə Xırdalan şəhərinin tam olaraq mərkəzində, Təzə Bazarın yanında yeni bir mənzil təqdim edirəm. Qanuni 2 otaqlı Xruşovka layihəli binadır, köhnə binadır. Yerləşir, deməli, Təzə Bazarın yanında. Giriş qapısı buradadır, belə bir dəhliz bizi qarşılayır. Sağda hamam otağı yerləşdirilib. Qanuni 2 otaqlıdır, nəzərinizə çatdırım. Hamam otağında bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Əlavə olaraq tavanda ehtiyat su çəni də quraşdırılıb. Mənzilimizin zal hissəsidir bura. Kombi xəttləri çəkilib, yalnızca kombi aparatı, radiatorlara ehtiyac var. Eyvan sahəsi qapalıdır. Belə bir deməli zal hissə. Burada yerləşdirilib mənzilin mətbəxi, ilkin texniki avadanlıqlar üzərindədir. Xırdalan tam olaraq mərkəzdədir. Marşrut cəmi 50 metr məsafədən keçir. Yataq zalı idi, baxdıq. Burada yerləşdirilib mənzilin yataq otağı. Kupçalı mənzildir. Dövlət ipotekasına yararlı deyil. Belə bir yataq otağımız mövcuddur. 87 min manata təklif edilir. Əla yerləşməyə malikdir. Bütün infrastrukturun mərkəzindədir. Qiymət 87 min, qanuni 2 otaqlı mənzil satılır. Almağa tələsin, bu mənzil satışda çox qalmayacaq. Sağ olun, salamat qalın.